Sizden xahiş edirəm, bu barədə bir tədbir görürsün. Nərimanov rayon məhkəməsindən barəsində bir tədbir görürsün. Baxın, öz başına qərar çıxardım. Mənim heç nədən xəbərim olmuyor. Qərar verib. Kanalımıza Nərimanov rayon sakini Elxan Əhmədov müraciət edərək bildirir ki, onu anası və qardaşları məhkəməyə veriblər. Səbəb isə ata yurdundan çıxarmaqdır. Hakim Vüqar Quliyev isə onun iştirakı olmadan qərar çıxarıb. Şikayətçi bununla bağlı bir çox yerlərə müraciət etsə də, qərar ləğv edilməyib. Şikayətçi birinci qrup əlil, oğlu isə ikinci qrup əlildir. Lakin bütün bunlara baxmayaraq, hakim onun evdən çıxarılması barədə qərar çıxarıb. Vətəndaş ölkə rəhbərliyinə və aidiyyatı qurumlara səslənərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Çox hörmətli cənab prezidentimiz İlham Əliyev. Mehriban xanım, sizdən xahiş edirəm. Mənə köməklik edin. Mən ikinci qrup əlləm. Oğlum birinci qrup əlləm. Nərimanov rayon hakimi Vüqar Quliyev mənim evimə zəng edib mənim məhkəməyə çağırıb. Mən iradımı bilmişəm ki, mənim məhkəmədə mənim heç nədən xəbərim yoxdur. Deyir, dur gəl məhkəməyə sən deyirdin. Dur məhkəməyə getmişəm, məhkəmə binasına çatanda mənə deyiblər Vüqar Quliyev hakim qərar çağırıb. Birinci istansiyadır, birinci məhkəmədir. Nə tər olub qərar çıxardır, nə evə qəlb baxış keçirdi, nə bir şey edir. Bu barədə mən dəfələrlə şikayət eləmişəm məhkəmə şurasına. Cənab prezidentimizə şikayət eləmişəm, Mehriban xanıma şikayət eləmişəm. Ədliyyə nazirinə, Daxili İşlər nazirinə, Baş prokurorluğa şikayət eləmişəm. Amma şikayətimə baxılmır. Sizdən xahiş edirəm. Ali məhkəməyə şikayət eləmişəm. Fuad Babayevə. Hakim işə baxmıyor, rədd eləyir. Ali məhkəməyə şikayət eləmişəm. Zaur Əliyev hakimə. O da rədd eləyib. Deyir, Vüqar Quliyev nə qərar verib, odur. Vüqar Quliyev də qərar verib ki, mənim evimə çıxartmağa. Nətər olur, evin sənədi, sübutu yoxdur, öz başına tikilidir. Nə kupçası var, nə bir şey var. Bu barədə, baxın, Daxili İşlər Nazirinə də şikayət eləmişəm. O vaxt, cənab Ramin Üsubov, cənab Ramin. Baxın, sizdən xahiş edəm, dəfələrlə anam mənə məhkəməyə verib. Anamdır, iki qardaşlarım və iki bacılarım. Mən evdən çıxartmaq üçün, ata yurdundan çıxartmaq üçün dəfələrlə mənim məhkəməyə veriblər. Amma heç bir hakim qərar verməyir. Çünki evin sənəti yoxdur. Dəfələrlə şikayət ediblər. Müsal Qurbanov, Kural Məllim, Aytan Novruzov, Gültəkin Əsədov hakimlər. Heç biri qərarı qüvvəsində saxlamayıb, rədd edib. Amma bu Vüqar Quliyev rüşvət alıb qərar çıxardır. Yəni ki, həqiqətən də rüşvət xoba başalıb gedir Nərimanov rayonunda. Bu barədə Daxili İşlər Nazirinə də şikayət eləmişəm. Əlimdə sübutlar var, faktlar var. Anam mənə nələr edib, bacım mənə nələr edib. Hamısı beləsindir. Amma heç kim baxmır, sizdən xahiş edirəm. Bu barədə məhkum eləyib. Bizim əllim var evdə. Amma bu Vüqar Quliyev nə tər qərar çıxardı bilmirəm. Baxın, birinci qrup əlildir. Belə hakimləri məhkəmədə saxlamaq lazımdır. Hamısı rüşvət xorlu olur. Baxın, birinci qrup əlini saxlayıram. Ay Vüqar Quliyev, hakim. Ay Fuad Babayev. Ay Cavur Əliyev, hakim. Baxın, siz nə, hansı iddianın qüvvəsində saxlayırsınız? Siz nə tər hakimsiniz? İnanıram ki, bu barədə bir tədbir görüləcək.